Dəyərli izləyicilərimiz, marşrut dayanacağından 50-60 metr məsafədə gördüyünüz bütün əşyalarla birlikdə iki mərtəbədən birdən ikiyə düzəlmiş demək olar bu evə. Deməli, bura mətbəx studiyadır, hörmətli izləyicilərimiz. Masazır qəsəbəsində marşrut dayanacağından 50-60 metr məsafədə qazı, suyu, işığı olan, kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemi olan həyəti yoxdur, hörmətli izləyicilər. Baxın, belə küçüyə açılır, amma asfaltdır. Marşrut dayanacağına yaxındır və mərkəzə də yaxındır. Masazırda Şok Marketin arxasında, hörmətli izləyicilər, Qoşadaş, kombi xəttləri var, qaz su işığı var, kanalizasiya mərkəzi, kanalizasiya sistemi cəmi 28 min manata bütün əşyaları ilə birlikdə satışa çıxarılıb, dəyərli izləyicilərimiz. Cüzi endirim də olacaq. Sənədimiz müqavilədir. Notarial qaydada alqı-satqı eləmək mümkündür. 400 manat xərci var, hörmətli izləyicilərimiz. Ev sahibi ilə aranızda razılaşarsınız. Yataq otağının iki pəncərəsi var. Kombi xəttlərinə qədər çəkilib, hörmətli izləyicilərimiz. Və burada paltar asmaq üçün xırda balkon hissəsi də var. Baxın, pitminutkası, kombi sistemi də buradadır. Kim istəsə kombisini də quraşdırar. Masazır qəsəbəsi, qiymət 28 min manat, sənəd müqavilə bütün əşyalarla birlikdə. Sağ olun.